Real təhlil informasiya mərkəzinin çəkiliş komandası Bərdə rayonundadır və mən bu rayon saat 16 radələrində düşmənin artileri ataşına məruz qalıb və bir neçə dəqiqə bundan əvvəl mən sizə məlumat çatdırmışdım. Məs hansı istiqamətdə düşmən, hansı silahlardan istifadə edib, onları təqribi müəyyənləşdirmək mümkün oldu. Yalnızca mən sizə ilkin evi göstərmişdim və həmin evin damını deşib evin otağına keçib içəridə partiyan mərmini göstərmişdi və hal-hazırda növbəti evi görürsüz və bu evin də damının sistemdə partlayış baş verib və bütün bu məlumatlarla bağlı mən sizə diqqət çətkitmək istəyirəm ki, məhz bu gün günorta saatlarından başlayaraq düşmənin silahlı birləşmələri Goranboy və Bərdə rayonları istiqamətində intensiv raket və ağır artilleriya atəşindən istifadə edib. Erməni silahlı qüvələri tərəfindən saat 16-radlərində Bərdə rayonunun Qara Yusifli kəndini müxtəlif istiqamətlərə ağır artilleriyadan alçıq tutub. Nəticədə Cəfərova Atelya, Məcidqızı Əhmədova Aybəniz Əşrafqızı, 2013-cü il təvəllüdlü İskəndərova Aysun Rövşənqızı və əldə elədiyimiz ən son məlumatlara əsasən, onu deyə bilərəm ki, İsmayilov Ehram Xəlil oğlu bu atəş nəticəsində həlluç olub. Daha 7 nəfər yaralanıb. Kəndin bir neçə istiqamətinə bu mermi və yaxud da ki, döyüş başlıqları düşüb və bütün bunların hamısını tədricən biz sizə göstərərik. Birincisini göstərmişdik. Bu, ikincisi evin üstünə damına düşüb. Üçüncü baş vermiş, partlayışın baş vermiş bir ərazisi var. Onu mən sizə göstərmək istəyirəm. O da bu evə çox yaxın bir nöqtəyə düşüb. Və məs heyət yanı sahədə ilkin olaraq yer çox balaca görsənsə də, məsburanı mən nəzərdə tuturam. Çox balaca görsənsə də, amma dərhal evin divarına və şüşələrinə baxanda başa düşmək olur ki, burada heç də zəif olmayan partlayış baş verib. Qonşu evin həyətində də partlaşın olduğunu dəqiqləşdirmişik. Bir sözlə mermilər və yaxud da ki, döyüş başlıqları indi bütün bunların hamısı fraktoloji tərəfinə dəqiqləşdiriləcək. Onlar kəndi bir neçə istiqamətə düşüb. Və günorta saatları olduğundan insanlar təbii ki, həyətdə, küçədə, bacada idilər. Ona görə də 4 nəfər itirmişik, 7 nəfərimiz isə yaralanıb. Yaralılar hamısı artıq qospitalar və xəstəxanalara yerləşdirilib. Onlara həyat uğrunda mübarizə aparılır. Onların hamısına köməkli göstərilir. Bütün bunların hamısı bir daha düşmənin Məss jəphə xəttində uğursuzluqların mülki əhalidən əvəzinə çıxmasını sübuta yetirən məqamlardan biridir. Bütün bunlarla bağlı eləcə də Hökmayt Haciyev də öz Twitter hesabında paylaşımlar edib və məs son məlumatları da məsə həmin o Twitter və proktorluğun verdiyi məlumatlara əsaslanaraq çatdırır. Ən dəqiq məlumatlar olsun deyə bütün bunların hamısını eləyirik və nəzərə almaq lazımdır ki, hətta gecə saatlarından baxmayaraq Fələdə uzaqdan arteleriya səslərini eşitmək mümkündür. İstisna olunmur ki, düşmən yenə də bizim hansısa bu yaxınlıqda olan, daha doğrusu cəfəxəttinə yaxın olan, hətta kəndləri belə vururdu. Amma artıq uzaqda yerləşən kəndlərimizə də arteleriya atəşi endirilir. Yaxın vaxtlar ərzində vəziyyətin hansı istiqamətə dəyişəcəyi ilə bağlı mütləq məlumatları sizə çatdıracağam, amma bir daha yadıza salmaq istəyirəm ki, məhz Bərdə rayonunun Qara Yusifli kəndi bu gün 16:16-radilərinə müxtəlif istiqamətlərdən raket vəziyyəti atəşinə tutulub. Nəticədə Cəfərova Aytelə, Məcid qızı, Əhmədova Aybəniz, Əşraf qızı, İsmayilov Ehram Xəlil oğlu və 2013-cü il təvəllüdlü İskəndərova Aysun Rövşən qızı həlak olub. Daha 7 nəfər yaralanıb. Bu bizim əldə elədiyimiz ən son məlumatlar idi. Bundan sonra nə olacağı bütün bu məlumatları dəqiqləşdirib sizin diqqətinizə çatdıra bilərik.